Arif bəy, Milli Şura Müsavat Partiyasının birgə keçirdiyi, keçirəcəyi mitingə artıq saatlar qalıb. Ümumi hazırlıq nə vəziyyətdədir? Ciddi hazırlıqlar gedib. Əslində, istər Müsavat Partiyasının, istər Milli Şuranın mitinglər keçirməklə bağlı təcrübəsi var. Partiya strukturları, təşkilatların strukturları bu işlə ciddi şəkildə məşğuldur. Elan verilib, sosial şəbəkə üzərindən müraciət olunub, normal bir mitingin alınacağı qənaətindəyim. Mediada yayılan məlumatlara görə sizin bir neçə yüzünüz polis bölməsinə çağırılıb. Bu barədə nə deyə bilərsiniz? Təzyiqlər var və partiya üzvlərini bir qayda olaraq mitinglərdən əvvəl polis idarələrinə çağırırlar və mitinglərdən bağlı onları sorğu-sual edirlər. Halbuki bu icazə verilmiş bir mitingdir, sanksiyalaşdırılmış bir mitingdir. Seçki kampaniyası dövründə mitinglərin keçirilməsi çox təbii bir haldır. Yəni, Azərbaycan hakimiyyətinin bu miting ətrafında yaratdığı ajiyataj, istər Milli Şura üzvlərinin, istər Müsavat üzvlərinin polisə çağırılması, bu prosesin hətta nəinki Bakıda kənd rayonlarında aparılması tamamilə qeyri-qanuni və lüzumsuz bir işdir. Çünki bu aksiyaya rəsmi şəkildə icazə verilib, bu sanksiyalaşdırılmış bir aksiyadır və hakimiyyətin özünün bu aksiyaya icazə verdikdən sonra kimlərəsə təzyiq göstərməsi təəssüf ki, Azərbaycan hakimiyyəti tərəfindən çoxdan yaranmış bir ənənədir. Ancaq düşünürəm ki, bu aksiyanın əhəmiyyətini dərk eləyən, seçkilərin əhəmiyyətini dərk eləyən və seçki kampaniyası dövründə belə bir aksiyanın keçirilməsini zəruri sayan minlərlə insan bu aksiyaya qatılacaq. Sizin də eyni vaxtda Gələcək Azərbaycan Partiyası da icazəsiz miting keçirir. Sizcə bu insanlar arasında hansı seçim qarşısında qoyacaq mı insanlar? Harada? Mən belə bir məlumatım yoxdur, yəni, barədə iş nə deyim mən? Bir də Mərkəz Seçki Komissiyasının sədri bildirib ki, təbliğat təşviyyat kampaniyası başlamadığına görə seçki əleyhinə hər hansı bir addımlar atılması, mitinglər keçirilməsi qeyri-qanunidir. Mitinglər sərbəst toplaşma azadlığı haqqında qanuna uyğun olaraq keçirilir. Yəni, sərbəst toplaşma azadlığı haqqında qanuna görə Azərbaycan vətəndaşlarının miting təşkil etmək hüququ var və xüsusilə seçki kampaniyası dövründə bu tipli mitinglər çox aktualdır. Digər partiyalara demək olar ki, təkliflər göndərilmədi Milli Şura tərəfindən. Ümumiyyətlə, bir Savad Partiyası olaraq siz tərəfdarsınız mı? Bütün müxalif qüvvələr bir yerə toplaşsın. Real müxalifət qüvvələrinin bir araya gəlməsi vacibdir. Ümumiyyətlə, ölkədə mövcud olan rejimə qarşı fəaliyyət göstərən siyasi təşkilatların əməkdaşlıq şəraitinin tərəfdarıyıq və bu istiqamətdə bizim çağırışlarımız həmişə olub. İstisna etmirəm ki, digər siyasi təşkilatlar da bundan sonra keçiriləcək aksiyalarda iştirak edə bilər. Təşəkkür edirəm.